Bu gün dünyaya baxışda. Kofi Annan Suriyadan əlboş qayıdı. Julian Assange İsveçə etiraf ediləcək. Abş alimləri radiasiyaya məruz qalmış balıq aşkar edib. Dünyaya baxışda gündəlik xəbərləri sizə təqdim edirik. Amerikanın səsi, Vaşinqton. Beynəlxalq elçi Kofi Annan Suriya hökumətindən pozulmuş Sülh planını bərpa etmək istiqamətində heç bir nailiyyət əldə etmədən Suriyanı tərk edib. BMT rəsmilərinin bildirdiyinə görə cənab Anan Suriyanı bu günün yerli vaxtla səhər tərk edib. BMT və Ərəb Liqasının bölgəyə təyin etdiyi elçisi dünən prezident Bəşər Əl-Əsədlə görüş keçirdikdən sonra mühbirlərə Suriya liderinin sülh planı uğrunda sabah deyil, dərhal cəsarətli addımlar atmağa çağırdığını deyib. Cənab Ananın planına Suriya hökumətinin ağır artilleriyasını Mülki vətəndaşların yerləşdiyi ərazilərdən çıxarmaq və isyancı qüvələrlə barışığa riayət etmək daxilidir. Lakin hər iki tərəf hücumları davam etdirir. ABŞ prezidenti Barack Obama ölkənin ən yüksək sivil ordenlərini Musiqi əfsanəsi, pioner astropnavt və ABŞ-ın ilk qadın dövlət katibinə verib. Dünən 12 nəfər prezidentin azadlıq medalı ilə təltif olunub. Ağ evdə keçirilən mərasimdə cənab Obama deyib ki, laureatlar insanların həyatını müsbətə doğru dəyişib və onları ruhlandırıb. Barack Obama qaliblərdən biri olan musiqiçi Bob Dylanı Amerika musiqi tarixinin nəhəngi adlandırır. Prezidentin sözlərinə görə, yerin orbitinə çıxan ilk ABŞ astropnavtı John Glenn sözün hər bir mənasında bir qəhrəmandır. O, sabiq dövlət katibi William Allenbyton isə dünyada sülhün yayılması üçün yürütdüyü diplomatiyanı və demokratik ideyalarını önə çəkib. Britaniyanın Ali Məhkəməsi ziddiyyətli Wikilinks veb səhifəsinin Avstraliyalı təsisçisi Julian Assange seksual cinayətdə ittiham olunduğuna görə Britaniyadan İsveçə ekstradisiya edilməsinə dair qərar çıxarıb. Bu gün məhkəmə tərəfindən çıxarılmış qərar bundan əvvəlki məhkəmə qərarlarını qüvvədə saxlayır the majority has concluded that the swedish public prosecutor was a judicial authority within the meaning of both the framework decision and the extradition. İsveçdə həbsinə order verilən 40 yaşlı asanj 2010-cu ildə bir qadını zorlamaqda, başqa birini isə seksual təcavüzə məruz qoymaqda ittiham olunur. Asanjin vəkili orderi tətbiq edən ittihamçının səlahiyyətə malik olmadığından orderin etibarsız olduğunu deyir. Sadalanan ittihamları inkar edən asanş sonuncu instansiya olaraq Avropa İnsan Haqqları Məhkəməsinə müraciət edə bilər. Bu ayın əvvəlində İtaliyanın şimal bölgəsində ölümlə nəticələnən zəlzələdən sonra bu gün yenə eyni bölgədə baş verən güclü zəlzələ 16 nəfərin həyatına son qoyub. Rəsmilər episentri Emilia-Romagna bölgəsində Modena və Ferrara şəhərləri arasında 5.8 bal gücündəki zəlzələ zamanı 350 nəfərin də yaralandığını bildirib. Yeraltı təkamların İtaliyanın böyük şəhərlərindən biri Milan da daxil edilməklə ölkənin mərkəzi və şimalında hiss edildiyi bildirilir. Xilasetici dəstələr hazırda binaların, fabrik və kiləsələrin dağıntıları altında qalmış insanları çıxarmağa çalışırlar. Alimlər ABŞ-ın Sakit Okean sahilində bu yaxınlarda ovlanmış mavi üzgərcili tuna balığının Yaponiyada 11000 kilometrlik məsafədə Nüvə obyektindən yayılmış radiasiyaya məruz qaldığını deyib. Alimlər balıqdan aşkar edilmiş radioaktiv sezyum maddəsinin səviyyəsinin əvvəlki illərdə tutulmuş balıqlardan 10 dəfə çox olduğunu deyir. Buna baxmayaraq alimlər balığın yemək üçün yararlı olduğunu deyir. Elmi araşdırmalar ilk dəfə olaraq köçəri su heyvanlarının radioaktiv materialları uzaq məsafələrə apara biləcəyini göstərib. Alimlər indi dəniz tısbağası, köpek balığı və dəniz quşları kimi başqa cinslərin də araşdırılacağını bildirib. Günün mühüm xəbərləri və reportajlarını habelə bloqlarımızı amerikanın səsi.web sayfasında izləyə bilərsiniz. Ünvanımız 3w.amerikaninsesi.orgdur. Vaşinqtondan Amerikanın səsinin televiziya studiyasından mən Vəxtiyar Zamanov, sizin də xudası täşirəm. Salamat qalın.